Azərbaycan Hərbi Hava Qüvvələrinə məxsus MiG-29 döyüş təyyarəsi Atatürk Beynəlxalq Hava Limanında keçirilən Teknofest 2021 festivalındakı aviaşouda ilk uçuşunu edib. Festivalda çətin pilotaj manevrlarla nümunəvi uçuş keçirən hərbi pilotumuz izləyənlər tərəfindən rəğbətlə qarşılanıb. Onu da qeyd edək ki, sentyabrın 26-sına dək davam edəcək festivalda Azərbaycan Hərbi Hava Qüvvələrinin 2 ədəd MiG-29 qırıcı təyyarələri müxtəlif vaxtlarda nümunəvi uçuşlar edəcək. Uşaqdan böyüyə hamı Atatürk Hava Limanına axın edir. Lakin hansısa səfərə yola düşmək üçün deyil, burada başlayan Teknofest 2021 Aviasiya, Kosmos və Texnologiya Festivalına qatılmaq üçün. Festival çərçivəsində şəhər sakinləri, qonaqlar növbəti hava şovusunu izləyiblər. Azərbaycanın MiG-29 təyyarələri də 5 gün ərzində İstanbul səmasında görünəcək. Festivala ilk dəfə qatılan ölkəmizi 200 kvadrat metrlik pavilyonda Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, Müdafiə Sənayesi Nazirliyi və Müdafiə Nazirliyi təmsil edir. Bu günləri burada Azərbaycan 9 startup və eyni zamanda bir IT şirkəti ilə təmsil olunur. Bundan başqa müxtəlif universitetlərimizi təmsil edən tələbələrimizdən ibarət 5-ə yaxın komanda yarışmalara qatılmışdır və hesab edirik ki, gənclərimizin bu kimi tədbirlərdə, bu kimi texnoloji festivallara qatılması, onların bilik və bacarıqlarının artırılması, təcrübə mübadiləsi baxımından böyük əhəmiyyət kəsb edir. Can Azərbaycan bu yarışmaya ən fazla ilgi göstərən kardeşimiz zaten. Kendileriyle yakın işbirliği içerisinde çalışıyoruz. Ortak çalışmalarımız devam ediyor. Belli sonuçlar alıyoruz ama sonuçlar erkenden açıklamak şeytanlar uyandırmak olur. Biz önce bir işi yapalım ondan sonra açıklayalım diyoruz. Bundan başqa Manitovda 44 günlük vətən müharibəsi zamanı məhv edilən düşmən texnikaları və hərbi obyektlərinin görüntülərini əks etdirən video çarx nümayiş etdirilir. Festival iştirakçılarının Azərbaycan pavilyonuna marağı böyükdür. Azərbaycan pavilyonunun önündəyik və burada sərgilənən pilotsuz uçuş aparatlarına böyük maraq var və gələn insanlar məhz bu uçuş aparatlarının önündə rəsim çəkdi. Öncəliklə şunu söyləmək istəyirəm, şu it kovan ismi çox hoşuma gitmişdi. İlk ilgimi də çəkən o oldu, amma tabii diğer ürünlerinizi de görünce sizinle gurur duyuyoruz. Ekspertler Azerbaycan'ın bu festivalda iştirakının hususi ehemmiyet kesbettiğini deyirler. Bu savaşa katılmış bu gazi uçakların Türkiye'de kendisini göstermesi bir kere milli ruh adına, ortak ruh adına, iki devlet, bir millet ruh adına son derece önemli. Çok da iyi olacaktır. Dosta güven verecektir, düşmana endişe verecektir, huzursuzluk verecektir, korku verecektir. Festival sentyabrın 26-sına dək davam edəcək. Ramin Hüseynov, Səma Hüseynova, Şəlalə Şəfiyeva, İTV Xəbər, İstanbul.